Qarabağda faydalı qazıntı yataqlarının qanunsuz istismarının dayandırılmasını tələb edən ekofəallar və qeyri-hökumət təşkilatları nümayəndələrinin Laçın-Xankəndi yolunda etiraz aksiyası davam edir. Bugün aksiyanın 65-ci günüdür. Sərt hava şəraitinə baxmayaraq, aksiya iştirakçılarının fəallığı müşahidə olunur. İndi biz Şuşaya bağlanırıq. Əməkdaşımız Rauf Məmmədov son məlumatları çatdıracaq. Rauf, salam, hər vaxtın xeyir. Aksiya haqqında son informasiyaları səndən eşidək. Sabahınız xeyir olsun Tural, sizi və tamaşaçılarımızı Şuşadan salamlayırıq. Burada gün çıxmasına baxmayaraq hava yenə də şaxtalıdır. Artıq 6-cı gündür ki burada şaxtalı hava şəraiti, mənfi dərəcə şaxta davam edir. Burada elə görüntülərdən gördüyünüz kimi səhər saatlarının olmasına baxmayaraq burada aksiya iştirakçıları 24 saat öz tələblərini irəli sürürlər. Onlar artıq 65-ci gündür ki burada öz haqlı tələblərini irəli sürür və burada elə şüarlardan da eşitdiyiniz kimi və plakatlardan da gördüyünüz kimi onların tələbləri sırf ekoloji terora son qoyulması, ekoloji cinayətlərə son qoyulmasıdır. Yəni burada da sırf dinc aksiya keçirilir. Burada mütəmadi olaraq, yəni bu yol heç bir bu yolda keçirilən aksiya heç bir siyasi məqsəd daşımır. Burada ekoloji fəallar, ekofəallar, ekoaktivistlər bizim öz torpaqlarımızda həyata keçirilən ekoloji cinayətlərə son qoymasını istəyirlər. Elə gəlin aksiya gedişatı haqqında burada aksiya iştirakçılarının özlərindən öyrənək. Salam, əraqınız xeyir olsun. Özünüzü təqdim edin, zəhmət olun. Mən Həmidov Nurvan. Aksiyanın gedişatı haqqında məlumat verin. Bu günlərim aksiyanın 65-ci gündür və biz bir ülkənin olaraq aksiyanın öz məqsədimizi çatana kimi aksiyanı davam etdirəcəyik. Və bizim məqsədimizə qaldıqda isə məqsədimiz ekoloji cinayətə son qoymaqdır. Təşəkkürlər ətraflı məlumat üçün. Bəli, onların özlərinin sözlərinə görə burada onlar sırf ekoloji cinayətlərə son qoymasını tələb edirlər və məqsədlərinə nail olana qədər də buradan bir addım geri çəkilməyəcəklərini bildirirlər. Ümumiyyətlə, məlumat üçün qeyd etdim ki, burada baxmayaraq ki, bəzi xarici kütləvi informasiya vasitələri ərazinin bağlandığını bildirirlər, lakin bu heç də belə deyil. Bu ərazidən çox sərbəst şəkildə həm Laçın-Xankəndi, həm də əks istiqamətdə nəqliyyat vasitələri hərəkət edə bilir. Sırf humanitar məqsədlərdə bu yol, məqsədlər üçün bu yol daim açıqdır. Bizim öz ekoloji sərvətlərimizin, təbii sərvətlərimizin yerləşdiyi ərazilərdən talanan, oğurlanan resurslar bu yoldan artıq daşınmır. Yəni, bu yoldan sırf humanitar məqsədlər üçün istifadə olunur. Elə məlumat üçün qeyd edim ki, səhər saatlarının olmasına baxmayaraq, bu ərazidən yalnız bir istiqamətdə, Xankəndi Laçın istiqamətində ümumilikdə 7 nəqliyyat vasitəsi keçid edib. Onlardan biri Rusiya Sülhməramlı kontingentinə məxsus minik avtomobili, digər 6-sı isə Beynəlxalq Qızıl Xaç Komitəsinə məxsus yardım maşınlarıdır. Həmin 6 nəqliyyat vasitəsindən biri yük maşını, digər 5-i isə içində 12 erməni olmaqla minik avtomobilləri idi. Fürsətdən istifadə edərək buradan elə bizim üçün də qürurludur ki, biz televiziya günündə öz həmkarım, operatorum Elçin Tağıyevlə birlikdə burada Şuşada öz borcumuzu, öz bir televiziya işçisi olaraq öz borcumuzu yerinə yetiririk. Buradan daim elə ilk günlərdən etibarən burada aksiyada baş verənləri sizlərə və tamaşaçılara çatırırıq. Elə buradan fürsətdən istifadə edək. Öz həmkarlarımı və bütün televiziya işçilərini təbrik edirəm. Hələlik çatıracaqlarımız son məlumatlar bunlar idi, Tural. Buyurun, söz yenidən sizdədir. Təşəkkür edirik, Rauf. Həm təbriklərə görə, həm də bağlantıya görə elə əməkdaşlarımızın hər birini təbrik edirik və hörmətli izləyicilər, qeyd edək ki, bizimlə birbaşa bağlantıda əməkdaşımız Rauf Əmmədov idi.